Qısaca sadəcə nə gözləyirsiniz? Cavabını alacağım sizdən. Trabzonspor, Qalatasaray. Məncə son dövrlər iki futbol klubudan yaxşı oyun nümayiş etdirmir. Heç-heçə gözləyirəm bu oyundan. Oyundan çox Burak'ın Trabzon'a karşı oyununu gözləyirəm. Necə oynayacağını gözləyirəm. Burak Yılmaz'ın. Məncə bu oyunda Trabzonspor Qalatasaray məğlub olmayacaq. Trabzonspor'un qələbəsi və heç-heçəsi. Trabzonspor'un qələbəsi və heç-heçəsi. Yeri gəlmişkən Burak Yılmaz haqqında danışdım. Burak Yılmaz UEFA Çempionlar Ligasının qrup mərhələsinin ən yaxşı oyuncusu seçildi. Bu, həqiqətən də gözəl bir nailiyyətdir onun üçün.